Hadisə səhər saatlarında sakinlər namaz qılmağa hazırlaşan vaxt baş verib. Döyüş təyyarəsi və drondan endirilən raket zərbələri nəticəsində 100-dən çox mülki şəxs həlak olub, xeyli sayda adam yaralanıb. Hədəfə alınan təhsil müəssisəsi evlərindən didərgin düşən minlərlə sakin tərəfindən sığınacaq kimi istifadə olunurdu. İsrail ordusu isə Həmasın həmin məktəbdə yerləşən komanda nəzarət mərkəzinin hədəfə alındığını açıqlayıb. Sözü gedən məkanda hərəkatın 20-dən çox üzvünün toplandığı irəli sürülüb. Mülki şəxslərin zərər görməməsi üçün yüksək dəqiqlikli raketlərdən istifadə olunduğu vurğulanıb. Qəzadakı Ət-Təbin məktəbinin vurulması dünya miqyasında da rezonans yaradıb. Türkiyənin Xarici İşlər Nazirliyi öz bəyanatında İsrailin Qəzada insanlıq əleyhinə yeni bir cinayət işlədiyini bildirib. BMT-nin Fələstin üzrə xüsusi məruzəçisi Francesca Albanese də məktəbə endirilən hava zərbələrinə sərt reaksiya verib. Qəzzanı 21-ci əsrin ən rüsvayçı ölüm düşərgəsi adlandıran qurum rəsmisi xəstəxanaya, məktəbə, qaçqın düşərgəsinə zərbələr endirən İsrailin fələstinlilərə qarşı soyqırımı törətdiyini vurğulayıb. Bu, soyqırımının ABŞ və Qərb silahları ilə törədildiyinə diqqət çəkib. Xavər Əliyeva, Xəzər Əbdüləliyev, Ayşəm Rüstəmova, ATV Xəbər.